Türkiyə Qarabağ məsələsində həmişə Azərbaycanın yanında olub, haqlı mövqeyini dəstəkləyib. 44 günlük vətən müharibəsində, 4 günlük aprel döyüşlərində bir sözlə hər zaman. Bugün 23 ildən sonra xalqımızın ilk qələbə sevincini yaşadığı aprel döyüşlərindən 5 il ötür. 2016-cı ilin məhz bu günündə Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan ordusu əks hücum əməliyyatı ilə düşməni ağır məğlubiyyətə uğratdı. Bununla da böyük səfərin başlanğıcı olan aprel döyüşləri zamanı cinayətkar erməni rəhbərlərinin keçilməz erməni səngərləri haqqında mifi tamamilə alt üst oldu. 2016-cı ilin aprelin 1-dən 2-sinə keçən gecə Azərbaycan Hava Yollarının mayoru Urfan Vəlizadə, baş leytenant Əbubəkir İsmayılov və mayor Təbriz Musazadə ailə üzvləri ilə vidalaşaraq son dəfə evlərinin qapılarını bağlayıb, yollanırlar Azərbaycanın ərazi bütövlüyünün bərpası üçün ilk addımlar atmağa, aprel döyüşlərinə. 3 pilot dostun birgə idarə etdiyi Mi-24 helikopteri Azərbaycan-Ermənistan təmas xəttində baş verən atışmaya qatılır. Qəhrəmancasına irəliyən helikopter heyəti Füzuli istiqamətində gedən döyüşlər zamanı Ermənistan silahlı qüvvələrinin hədəfinə tuş gəlir və hər 3 pilot şəhid olur. Onların nəşi yalnız aprelin 10-u neytral ərazidən götürülür və ailə üzvlərinə təhvil verilir. Sevinirəm ki, zəfər çalındı. İnanın, ürəyimə elə bir ki, mənim su səpildi. Mən istəmirəm onlar sevinsin ki, biz pis olmuşuq, xeyr, qürur duyuruq. Çox vətənpərvər bir insan idi, həmişə gülərdi, mehriban idi. Elə olurdu, yorğun gəlirdi, amma yenə də gəlib bizlə oynayırdı, zarafatlaşırdı. Yəni, çox yaxşı bir insan ki, mən tanımışam. Təbrizimi çox, uşaqlıqda mən saxlamışam. Onun xatirəsi çoxdur, qanları yerdə qalmadı əsas. Torpaqlarımız alındı, qürur duyuruq. Əslində, aprel döyüşləri Azərbaycanın başlatdığı deyil, cavab verdiyi müharibə idi. Ermənistan silahlı qüvvələrinin Göranboyun Tapqaraqoyunlu Lələtəpə istiqamətindəki kəndləri atəşə tutması ilə başlatdığı döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələndi. Tərtərin Talış kəndi ətrafındakı yüksəkliklər və Seysulan kəndi, Cəbrayılın Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı, Göranboyun Gülüstan kəndi, Tərtərin Qazaqlar kəndi və Suqovşan kəndi istiqamətində yollar düşməndən azad edildi. 2016-cı ilin aprel ayında hər dəfə olduğu kimi Azərbaycan ərazilərini, Azərbaycanın kommunikasiya mərkəzlərini, yerli əhalisini Ermənistan silahlı birləşmələri atəşə tutmağa başladı. Azərbaycan ordusu əks hücum edərək Ermənistan ordusunu yerinə otuzdurdu. Düşmənə sübut etdi ki, Azərbaycan ordusu öz torpaqlarını işğaldan azad etmək qabiliyyətinə, bacarığına malikdir. Aprel döyüşləri Azərbaycan xalqını bir yumruq ətrafında birləşdirdi. O yumruq ki, düz 4 il sonra düşmənə əzən dəmir yumruğa çevrildi. Bu döyüşlərlə gələcəkdə hərbi sahədə görüləcək işlər haqqında qərarlar verildi. Ordunun çatışmayan cəhətləri müəyyən edildi və 4 il müddətində aradan qaldırıldı. Ordumuz beynəlxalq təcrübələri öyrənirdi, özlərinə güc topluyurdular. Həmi aprel döyüşlərində, həmi son 44 gün ki müharibədə biz Azərbaycan gənclərinin, Azərbaycan əskərlərinin yüksək mənəvi psixoloji duruma malik olmasını bir daha bütün dünyaya sübut etdi. Həm aprel döyüşlərində insanlar ayağa qalxdılar, insanlar Azərbaycan Respublikasının Ali Baş Komandanı ətrafında birləşməyi bacardılar. Həm 44 gün müharibədə də. Aprel döyüşlərindən sonra artıq beynəlxalq arenada Azərbaycan xalqının və ordusunun Qarabağ münaqişəsinin hərb yolu həllinə hazır olduğunu yaxşı bilirdi. Elə bunun nəticəsidir ki, üzərindən 5 il ötən yaddaşlara zəfər tariximizin bir hissəsi kimi yazılan aprel döyüşləri 44 günlük vətən müharibəsinin sınağı oldu. Bu döyüşlərdə qəhrəmancasına şəhid olan hərbiçiləri isə nəinki doğmaları və Azərbaycan xalqı heç zaman da unutmadı, unutmayacaq.